ben bu bir ömrün her günün yaşamışım. O cehennem ömrü deyirlər, onu da cennet ömründə yaşamışım. Heç kimim yoxdur. Mənim bir Allahım var, bir rəmişim var. Qurban olum Allah'a. Mənim doğmam yoxdur. Bir dənə Allahıma sığınmışam, yerdə də rəmişə sığınmışam. Dönüb geriyə, öz həyat yollarına baxanda onlar belə itiraf edirlər. Bu sözlərdə kədər də var, peşmançılıq da, niskin də. Ancaq onların bu niskinin üzərinə kölgə salan, onları həyata bağlayan, sevən ürəkləri də var. Onların sevgi tarixçəsi laf filmlərdəki kimidir. Bir-birindən yerlə göy qədər fərqli tale yolları. Xalqın rəmiş kimi tanıdığı Rafiq, atalı-analı şad-xürrəm böyüyüb. Gül isə uşaqlığın dadını çıxarmamış, həyatın sərt üzü ilə qarşılaşıb. Rəmişin atası Hüseyin Ağdamda sayılıb seçilən, el dili ilə desək ağır taxtalı kişilərdən idi. Dörd qardaş bir bacı olsalar da, ailənin ən ərköyün, ipə sapa yatmayan övladı Rəmiş idi. Rəmiş uşaqlıqdan çox dəcəlxat olub. El arasında deyərlər, dəcəlxat olub. Rəmiş, asaqqalların, kənddə asaqqalları mən dindirmişdim o vaxtı. Deyirdilər ki, Rəmiş balaca uşaq vaxtı idi. Kəndə gələndə bir taxtanın üstünə üç dənə simi bağlayardı. Kəhrizlər deyirdilər bizdə, bulaqlar. Bulaqların üstündə oturardı, o üç dənə simlə deyərdi ki, mən tarzən olacağım, mən tarçalan olacağım. Qurban Pirimov da bunların ana qohumudur. Amma əsasən o tar sənətinə yiyələnməyi babası Yunisdən keçib ona. Babası Yunis öyrədib ona. Onlar ayrılıbdılar, sonra mən internata qoyubdular. Məktəbi bitirəndən sonra atam mənim yanına gətirdi. Qoymadı, qalın rayonda. Bu acılı günlər qarşıdaydı. O vaxtsa hələ Ağdamın çal çağırlı vaxtları idi. Ata-anası hələ ayrılmayan Gülü uşaq bağçasına gedib öz qayğısız günlərini yaşayırdı. Rəmiş isə tarın sirlərinə yiyələnmək üçün Ağdamın tanınmış tar müəllimindən dərs alırdı və heç kimin, heç özlərinin də ağıllarına belə gəlməzdi ki, tar müəllimin qızı ilə yolları nə vaxtsa kəsişəcək. Gülün atası mənim tar müəllimim idi Ağdamda. Adı İngilis adı idi, adı John idi. John yaxşı oğlan idi, yaxşı adam idi. Notdan mənə dərs o keçirdi. Və Gülü balaca idi, burasında da qara xallı bir qız idi, balaca. Mən də o vaxtı bağçaya gedirdim. Bağça ilə də məktəbin arası yaxın idi. Hərdən atam xahiş edirdi, Rəmiş gəlib mənim bağçadan götürürdü. Məktəb illəri, əsgərlik və Bakı. Əsgərlikdən sonra Rəmiş tarı gitara ilə əvəzləyir. Qısa zaman ərzində o bütün Azərbaycanda tanınır. Azərbaycanın ən karifey sənətkarları Rəmişin ifasına dəyər verirlər. Bir dəfə mən hansı konsertdə idisə, çalıb, mənim yadımdan çalıb, solanı çalır. İndi mən oxumalıyam axı, mən deyanıb baxıram ona. Fikrimdən çıxıb, mən özümü eləmişəm tamaşaçı, eləmişəm dinləyici. Bu gör necə ovsunlayıb ki, mən oxumaq yerinə hətta üzümü çördüm xalqa, dedim ki, belə çalğı olar. Belə sənət olar. Bu nə tər adamdır? Bu nə barmaqdır buna Allah verib? Necə talant verib bunu ki? Bu çalır, mən oxumağımı da yadımdan çıxartmışam. Mən həmişə ondan ilham almışam. Virtual sənətkar var Azərbaycanda ki, bunlar həm öz ifaları qeyri-adidir, həm də özləri qeyri-adidir. Çünki bunlar qeyri-adi olmasalar, o qeyri-adidə ifa eləyə bilməzdir. Məsələn, Qədir Rüstəmov qeyri-adi adamıdır, qeyri-adi ifası vardır. Rəmiş də həmən silsilədəndir. Rəmiş mələk, qeyri-adi bir
Rəmişdən sənin nəsə bir umma olmaz. Rəmişdən yalnız musiqi umma olur. O barmaqlardır. O ruhdur. Rəmiş ruhdur. Allah onu elə yaradıb göndərib yer üzünə ki, gir. Və Rəmişin, mənim həmişə deyəm, mən indi Rəmiş qalstuq taxır, mənə gülməli gəlir. Sovet hükməti Rəmişə qalstuq taxdıra bilmədi. Dövlət konsertində Zeynəb Xanlar olan, o vaxt gitara sarırdı ondan sambıda bir ara. Rəmişin saçı burada. O vaxt elə şey yoxdur, saçın qırtdırmasın, dövlət konserti. Saçı buradan, qarası dostu, cin şalvardan çıxdı, Zeynəbin konsertində çaldı. Ruhən azadlığı sevən Rəmişin davranışı, insanlarla münasibəti də bir başqaydı. Sənəti kimi özü də çərçivəyə sığmırdı. O öz imici ilə də hər kəsdən fərqlənirdi. Qeyri-adiliyi, səmimiliyi, mərdani jestləri Rəmişi sadə insanlara daha da sevdirirdi. Elə vaxtları olub ki, heç Rəmişi istəyən adam hər insan tapa bilməyir. O qədər məşhur olub. Həqiqətən, təxminən 60-70-ci illərdə Rəmiş çox məşhur olub. Yəni, hətta Rəmişə görə toylarını həmin vaxtlara salıblar. Bəlkə də bir il sonraya, 6 ay sonraya ki, Rəmişin o vaxtı var. Müşərrəf Bakıya gələndə, Müşərrəf, Türkiyənin ən məşhur müğənnisi. Müşərrəf Bakıya gələndə xahiş edir ki, Azərbaycanın dahi sənətkarı Rəmişinə mən görüşmək istəyirəm. Rəmişi gətirirlər, Rəmişin saçı belə, əyəndə vietnamka, əynində çırıq cins şal var. Müşərrəf belə baxır, bir bu Rəmiş deyil. Mən Rəmişi belə təsəvvür eləyə bilmirəm. Rəmiş piyaninin arxasında oturub, çalandan sonra Müşərrəf səhnədə başlayıb ağlamağa. Deyirdilər, hansısa bir el şənliyinə, toya Rəmiş gəlib. Sizin andırım ki, yəni uşaq vaxtlarında, elə deyək, uşaq yaddaşı hər zaman güclüdür. Gedərdik, o, məsəl üçün o toya bir, belə deyək, 300 nəfər çağırmışdılarsa, Rəmiş orada olanda bir 500 nəfər yığışardı. Həm də Ağdamda xəbər yayılır ki, Rəmiş Bakıdan qız qaçır. O, ata-anasının el adəti ilə qız qapısını döymək arzusunu ürəyində qoyur. Rəmişin toyu Ağdamda. İndiki ki, mənim yadımdadır. Bunda mən cavan uşağıdım. Eşdi ki, Rəmiş Bakıdan qız götürüb qaçıb. Hamı şok vəziyyətində oldu ki, Rəmiş qız qaçırdı, onun atası da elə bir insanıdır ki, o insanın yanında demək ki, oğlun qız qaçırdı, bu biraz çox çətin idi. Amma doğrudan da atası Allah rəhmət eləsin, onunla razılaşdı, Rəmişə toy elədi. Rəmişin toyu hələ də bu dəqiqə Ağdamda o yaşda olan insanlardan kim indinsə Rəmişin toyundan danışır. Rəmişin toyunda Süleyman Abdullayev gəlmişdi, Sara Qədimova gəlmişdi, Habil Əliyev gəlmişdi. Kimlər yoxdur? Mənim yadımda əsas qalanlar, bax bu üç dahi sənətkar idi ki, Rəmişin o toyu özdə elə bir səs düşmüşdür rayona ki, bəlkə də o toya çağırılmayan elə bütün Ağdam cəmatı, bəlkə Yevlax, Bərdə, nə bilim Ağzəbədi, Tər-tər, hamısı eşidib gəlirdilər ki, sənətkarın toyudur, Rəmişin toyudur. 67-ci ildə Rəmişin toyu oldu. Onun gəlinin bizim qonşudan gəlib apardılar. Də qoşulub qaçmışdı. Bunun gəlinin aparanda elə ağlayırdım, elə ağlayırdım. Evimizin yanında da meçid var idi. Meçidin aralığında bir daş var idi. Onun üstündə oturub kasıb qız idim də. Bir dənə bozarmış
bambası paltarım var idi. Onun için de oturup ağlayırdım. 13 yaşım var idi onda. Rəmiş birinci yoldaşıyla ailə quranda mənim 13 yaşım var idi. Məhlənin uşaqları gəldi ki, niyə ağlayırsan, nə olub sənə, səni kimdir? Dedim, heç nə Rəmişin toyda ağlayıram. Amma özüm də bilmirəm, niyə ağlayıram. Amma elə ağlayıram, elə bir ətimi kəsirlər. Bak, içimdən yanıq vura-vura ağlayıram. Rəmişin də toyunu necə edirdilər, nə tər səs vericilər qoymuşdularsa, Rəmişin toyu Ağdamdan bir səsi gəlirdi. Ağdamın hər yerinə o səsi yayılırdı. Bir müddət Ağdamda qaldıqdan sonra Bakıya köçürlər. İki qız övladları dünyaya gəlir. Amma bu ailənin ömrü uzun sürmür. İllər sonra Rəmiş ilk dəfə bu haqda danışacaq. ...74-cü ildir. Mənim də belə... ...göylə gedən vaxtlarımdır da. Belə göylə ki... ...millət mənim... ...hara gedirdim, orada bir 500 adam yığışırdı ki mənə baxmağa. Bir gün Rasim Əliyev rəhmətli dedi ki, səndən qaynata ərzə yazıb. Nə ərzədir? Deyib, bəs yazıb ki, Rəmişin tapançası var. Deyirmə də dedim ki, Rəmişin pudrası olmayacaq, kraskası olmayacaq. Rəmiş adına elə yaraşan elə olmalıdır da, bu Ağdamlıdır. Adi haldır burada, hamıda var, onda da olmalıdır. Nəysə. O gündən... Uşaqlar da körpə idi onda. Dedim, gəlin siz aparım Ağdamda, atam sağdır. Sonra gələr burada ev olar, olarsınız da. Uşaqların anası dedi ki, mən atamı sənə satmarım. Dedim, ondan sonra satmazsan sağ olun, çıx getdim. Çıxıb getdim. Bu 74-cü ildə olan söhbət. Yoxsa mən belə arvadı, hamının anası bahisi var, heç kimin haqqında bəzi mahnalar gətirmək lazımdır. Səbəb bu olub, onların heç bir günahı olmayıb. Sonra da onlar ayrı yaşayıblar, onlar, mən də bir-iki dəfə gəlmişəm pul verməyə. Uşaqları örgətmişdilər ki, onu atana yaxın getməyin. Onlar da məndən uzaq qaçırdılar. İstər-istəməz göndərirdim. Birinci evliliyinə son qoyan Rəmiş yenə də öz həyatını yaşayır. Məşhurluqla, saysız-hesabsız dost-tanışla, hərdən də ata-anasını nigaran qoyan vərdişlərlə. Onunla bağlı əhvalatlar da həyatının məhz bu dönəminə aiddir. Gitaranı həmişə gözyumlu dilləndirən Rəmiş ehtiraf edir ki, mən öz dünyamda oluram. O elə bu həyata da öz dünyasından baxırdı. Rəmiş məni Ağdamda tutdu, rastlaşdıq. Dedi, yeni bir seyyah işləmişəm. İstəyirəm onu çalam. Fikirləşirdim ki, onu bir 1000-2000 adam olan bir yerdə çalam, filan eləyəm. Amma sən o qədər musiqini sevirsən ki, 80 üçün çalsam elə bilərəm 5000 adam qulağı asır. Onu çalım qulağı asır. Dedim, dedi, gedirəm bunu Laçında çalacaq. Dedim, burada, dedi, yox, Laçın turşusu var. Oturacaq maşına, gedəcək Laçın turşusunda onu sənə çalırım. 3-4 yoldaş da olduq, otduq maşına. Mən də bir düzəltmişdim, hər yerdə işləyirdi bu səs cüzləndirici. Diplomatın içində düzəltmişdim, bilirdi məndə də o vardı. Yəni, meşədə işıq yoxdur ki, o tarasını işləsin. Onu da evdən götürdük, getdik Laçına. Laçın turşusu gözəl bir cənnət yerdi və oturduq orada bir çörək, Rəmiş başladı çalmağa. Özümüz üçün də çalmağa. Üstündən bir 20-25, yarım saat keçməmişdi, bəlkə 1000 adam yığıldı ona. Bütün Laçını eşitdi ki, Rəmiş gəlib tursunda, yemaqxanada dostlarını çörək yiyib, çalır. Yəni, nəyə gətirirəm də? O dedi, yalnız onu orada çalaram. Mən onu Ağdamda, mən burada çalmaq istəyirəm, qədər. Bax, budur Rəmiş, yəni onun siyi, onun oradan mı zövq alacaqdı, o oradan mı gələcəkdi, o meşə, o Laçın. Yəni, yanımızda Şuşa var da, Şuşa da yox, nə bilim. O cənnəhə yalnız Laçında. Bir dəfə buna nəsə pul lazım olub, olmuyub. Həmin vaxtı buna pul tapa bilməyib. 2-3 gündən sonra deyək 10 min, 20 min pul olub. Belə pula baxıb-baxıb götürüb pəncərədən turlayıb ki, sən bana 2 gün bundan qabaq lazım idin, insanliyinlə mi? Bir dəfə o Bərdədə bir toyda olub, bax onu da mən eşitmişəm. Çox bir, özdə yaxşı bir toyda olub. Füzuldən deyəsən, səhv eləmirəmsə, ya o vaxtı birinci katif deyirdilər də, birinci katifin oğlu. Gəlib birdən Füzuldən ki, gedib onu oradan toya gətirəcəm bura. Gəlib deyib ki, Rəmiş, sənə bu 24-ü verirəm.
buradan çıxaq gedək deyib yox. Yəni artıq indi o vaxtı belə deyək də başqa adam olsa bəlkə də deyər ki, gedirəm. Amma Rəmişin görsəm xüsusi bir o da Rəmişə xas olan bir keyfiyyətdir. İllərin əvvəllərində Gülə artıq Bakıya atasının yanına gəlmişdi. Uşaqlıqdan heç özü də bilmədən qəlbində kök salan sevginin artıq fərqində idi. Rəmişin adı gələndə ürəyi əsirdi. Atam gələ gəlib gedirdi Rəmişərdən. Sonra mən el oldu ki, ögey ana da yola vermədi, mən evdən çıxdım, getdim. Bir gün işdən çıxanda Baksovetdə dayanmışdım, gedirik kirayə ev tutub ayrı qalırdım da, mən 2 ay evdən çıxmışdım. El yolda Rəmişi gördüm Jiguldə gedir, maşında da çoxlu kişilər. Elə özümdən bir ixtiyar bir dəfə qışqırdım. Rəmiş! Elədim, gördüm, bu baxmadı. Baxmadı, mən də belə pis oldum. Derim, adım, niyə baxmadı ki, mən buradayım. Sən də bak, bu istəmir ki, oğlanların yanında mənim maşını saxlasın. Bir də gördüm, özüm dayandım qəsdə. Bir də gördüm, aparıb oğlanları düşürdüb, gəlib. Gəldi ki, otur. Atam gələ sürəndə dedim, ora sürmə, mən orada qalmıram. Dedi, niyə? Dedim, yola vermədilər də məni, mən evdən çıxdım, dedi, yaxşı eləmsin. Harada qalırsam, dramanın arxasında kirayə ev tutmuşdum, belə ev tutmuşdum. Elə ki, siz ailəlisiniz, gəlib sizlə qalın, bir küncdən bir rastqladışqa verib orada yatırdım da, ailənin içində yatırdım, tək qalmırdım. Dedi, harada qalırsam, dedim, filan yerdə yerimi görsətdim. Dedi, axşam mən gələrəm, gedib sağa rahat yer taparam. Dedim, yox, elə burada rahatdır da, ailəli qalım. Hələ ağlamada heç nə gəlməz. Tam mən bilirəm ki, bu evli deyil, bunun ailəsi var, uşaq var. Heç nədən də xəbərim yoxdur. Neçə müddət idi də görmürdüm onu. Sonra axşam saat 9 idi, gəldi. Dedim ki, yox, elə qoy ailəli qalım da, tək istəmirəm qalım. Dedi, ev yoxdur. Sən əmə bu, altdan-altdan məni yoxluyur. Deyir, gələcəm, gəlməyir. Saat neçədə gələcəm, gəlmir. Mən də işdən çıxıram, gəlirəm. Qaldığım evdə qalıram. Helə-helə bir gün burdə gördüm, işdən gəldi, məni götürdü, apardı. Elə o aparan avqusun 14-nə biz ailə qurduq. Nə vağzalı çalındı, nə də məclis quruldu. Amma Gülü xoşbəxt idi. Rəmişin tez-tez dəyişən ovqatı, günlərlə, dost-tanışla vaxt keçirməsi, saysız-hesabsız pərəstişkarları, evə vaxt ayıra bilməməsi, Gülünün xoşbəxtliyinə heç də kölgə salmırdı. Dünya isə Rəmişin idi. Amma bu dönəmdə Gülü onun həyatının qadığına çevrilə bilmir. Bu yeri gözlənilmədən bir başqası tutur. İndi bu haqda Rəmişdən soruşsaq, bəlkə də Gülünün onun üçün elədiyi fədakarlıqdan sonra o tam başqa sözlər söyləyər. O zamansa ap-hava ayrı idi. Şeylədi, bir ləfərlə oturdu, durdu. Başqa bir xanım. Başqa bir xanımla oturdu. İndi o xanımın da talihi ilə idi, heç onu da qınamıram. Onu da yazısı oymuş. Ona da Allah o talihi yazmış. Heç, mən nə o xanımı qınıyıram, nə Rəmişi qınıyıram. O xanıma mən bir sənə necə baxırdım. Öz o xanımı mən özüm evdə 4 ay saxlamışam. Ona mən elə bilirdim ki, bala kimi, bacı kimi baxırdım. Ona mən pis baxmırdım. Çünki deyirdim ki, alın yazısıdır. Allah onda taliyyəm belə yazıbdır. İnsan da vurub öldürəsi də ölüydüm, döyəsi də ölüydüm. O da insandır mənim kimi. Bir gün də o xanım mənim qabağıma çıxsa, bizim onunla aramızda nə söhüşümüz oldu o 4 ayda, nə bir-birimizi təqqir elədik. O nə adresində bizə gəldi, yaşadı? O bilirdi, mən Rəmişin yoldaşıyam. O bilə-bilə Rəmişlə oturub dururdu. Sonra da Rəmiş götürdü, gətirdi onu evə. Dedim, gətir. Amma bu ailəsi də alınmır. Rəmiş sanki ailə həyatına yovuşmurdu.
Onunla yola getmək də hünər istəyirdi. Həmin arada Rəmiş dəfələrlə avtomobil qəzası keçirir. Daha bir qəza, dözülməz ağrılar, sakitləşdirici dərmanlar. Onsuz da əsəbləri gərgin olan Rəmişdə bu dərmanlara qarşı tam asıllıq yaranır. Ağrı kəsən dərman deyirdim ben. Mən onun narkotik kimi istifadə eləməmişəm. Bu dövrdə Rəmiş bəlkə də həyatının ən ağır günlərini yaşayırdı. Çox keçmir ki, Qarabağda məlum hadisələr başlayır. Qədir Üstəmovla ikisi getdi konsert verməyə. Bizim hərbi hissənin əskərlərinə konsert verirlər. Nə cürə konsert başladısa, Rəmişin çalmağı, Qədirin oxumağı. Bu, təbii ki, bunların iki dahi sənətkarı bir yerdə tutmaq çox çətin olardı. Vicdan haqqı, bax, bütün o əskərlərin bax, bu saatları da eşidirlər, mənim danışığımı da eşidirlər, onlar hamısı şahiddirlər. Bir vaxtı ayıldıq ki, ermənilər səngərdən çıxıb düşmənimizdir, ha, yenə də onlar bizim neçə illər keçsə də bizim düşmənlərimizdir. Çünki bir o qədər biz şəhidlər vermişik. Amma düşmənlərimiz avtomatları qoyub, hamısı əllərin bax-bax bu vəziyyətdə qoyub, gördü konsertə qulaq asırlar. Bir dənə güllə atılmadı. Deməli, bu hamısı nə idi? Rəmiş sənəti ilə Qədir sənətinə onların da çox böyük hörməti var. Düşmənimizin düşmənin də hörməti var. Qarabağdan ayrılmaq, qaçqın taliyi Rəmişin həyatını daha da çətinləşdirir. Vaxtı ilə sənətin zirvəsində olan, ən dəyərli sənətkarlarla saysız-hesabsız konsertlər verən Rəmiş sanki tərki dünya olmuşdu. Bu kadrlarda Rəmiş kameraya təsadüfən tuş gəlib. Xoşum gəlir gecəni olan vaxtı dənizə baxım. Həmişə öyrənmişdim dağlara baxmağa. İndi də dağlar yox, qayalar yox, sular yox. İfasıyla insanın ruhunu təzələyən sənətkar sanki bu dəfə öz ruhundan ayrı düşüb, kədərlidir. Başqa evlərdə işləyib, paltar yurdum, gedib evləri yığışdırırdım, kafe yurdum, başımı dolandırırdım ki, mənim heç kimlə ehtiyacım olmasın. O ərəfədə Rəmişin qardaşı, rəhmətlik qardaşı ilə də gedib gəlirdim, amma onlardan mən belə bir köpük də almırdım, bir dənə hədiyə də götürmürdüm ki, Rəmişin qardaşının evidir, Rəmişin qardaşı mənim qardaşım. Allah onun qardaşına qəni-qəni rəhmət eləsin. Ona at əvəzi olmuşdu. Heyf o getdi. Elə gəldim, Rəmişi qardaşı gildə gördüm. Gördüm belə özündə dövdə pis vəziyyətdədir. Orada olsan gələrəm, tək isən səsləməli. Orada olsan gələrəm, tək isən səsləməli. Orada olsan gələrəm, tək isən səsləməli. Görüşdən 1-2 gün keçir. Rəmişin yaxın dostu Gülüyə zəng vurur ki, Rəmiş səni görmək istəyir. Onların yolu yenidən birləşir. Gülünün bu addımı isə bir mənalı qarşılanmır. Qınayanlar da olur, alqışlayanlar da. Heç kəsə sir deyil ki, bu ailənin elə ilk yuvası Rəmişin avtomobili olub.
Keçirdim, görürdüm bayram günü de hamının şişeleri terliyir. Derim ay Allah, kimse aş pişirir, kimse nese pişirir. Ama biz Rəmişinin başında o başa gedirdik, bu başa gelirdik. Gözlüyürdük ki, karanlık düşsün. Hansısa ağaçlığın altına gedek, maşını verək ora, başımızı ataq yataq ya da gedirdik Nolkanda, dəniz qıranda yatırdıq. Değil mi? Güya oralar sakit idi. Gedirdim nömrə hamamda bunun paltarını yurdum. Kafelerin birine de gelirdim. Oradaki işçilerden xahiş edirdim ki, ne olur bunu sərin qurusun, sər gəlib götürəcəm. Sər gəlirdi həmişə orada o restoranın müdürüylə, nərd oynuyurdu, söhbət edirdi, çay içirdi. Mən girib kuxunada onları ütülüyürdüm, gətirib çikola salıb maşından asırdım. Həmişə bəy balası kimi geyindirirdim. Heç kim bilmirdi ki, mən onun paltarını harda yudum, harda qurutdum. Ölən yadımdan çıxmadı. O qədər boyu hündürdü də onu. Maşında əyağın yığıb yatırdı, Şəmkirə getmişdik. Vaxtımızı hele keçirdirdik de, sürdü otluğa ki orada yatsın gene. Dedi gülü, dedim can, dedi Allah'ın altında bir tane döşeği olardı. Onu sererdim bura, 20 dakika orada uzanardım. O ölene kadar benim yadımdan çıkmadım. Dedim Rəmiş, bir tane canın sağ olsun. Her şeyimiz olacak, evimiz de olacak, maşında olacak. Həmişə ona ürək dirək verirdim. Derdi, sən bezmədin bu həyatdan. Derdi, niyə bezirəm? Sən mənim yanımdasın, nəyə görə bezirəm? Əslində isə Gülü özü maşını, ünvansız bir evi seçmişdi ki, Rəmişin dırnaq arası dostları onları tapmasın. Gülü həm xoşbəxt, həm də dünyanın ən bədbəxt qadınıydı. Sevdiyi kişi ilə bərabər onun həyatına nigarançılıq, təlaş, yuxusuz gecələr də gəlmişdi. Həmişə gözləyirdim səhər saat 5 olsun. Dizimi yerə qoyurdum. Aya yalvarırdım ki, ay Allah, sən el elə ki, bu bir səhər dursun desin ki, gülüm, mən bu adətdən qutardım. Nə qədər yalvarırdım, beyninə girmirdi. Derdim, əldən gedirsən, olmaz. Heç kim səni ucu tanımaq istəmir. Baxırdım ki, özündən asıldı öldə bu. Dizimi yerə qoyub Allaha yalvarırdım, aya yalvarırdım, ay çıxan kimi. Aya yalvarırdım, dizlərimi də yerə qoyub, əllərimi göyə qalxızırdım. Allah həmişə məni işidib, qurban olma Allaha. Allahdan nə istəmişəm, hər şey verir. Dedim Allah, nə olar, bir gün Rəmiş sər-sər dursun desin ki, gülüb bu pis əməllərdən qutardım. Çox pis idi onun halı. O vaxtı Gülü gəldi yenə. Gülü onu atmadı. Onu təzdən yaşatmaq üçün Allah Teala ona təzdəndən ikinci həyatı bəxş elədi. Gülünün varlığı ilə Rəmiş həyatda yaşayır. Bəlkə də Gülü olmasa, yenə də Rəmiş başqa cür ola bilərdi. Mən hara getsəyir, Gülü mənim yanında olub. Mənsiz Gülü bir addım bir yerə getməz. Sadəcə çörək almağa gedəndə deyir, gedim, deyirəm ki, ya get, ya getmə. Anam mənə heç elə nəvaziş göstərməyib, onu Gülü görür. Gecə gündüz Gülü mənim üstümdə əsirdi. Çox ağır acılı günləri olub bəs necə? Mənim bu qolumu görsəm, buradan bu, üzülmüşdü, burada dəmir qoyurlar, pişişdiriblər. Tək bu deyil, bu da sınıqdı, bu qabırqalarım da sınıb, məni yaşadan Gülü olub elə. Mənim əllərim, ayaqlarım cipsdə olanda mənim damcı-damcı Bülyonu Gülü içirdi-içirdi, mənə dirildim. Yoxsa mən əldən getmişdim. Rəmiş tək deyildi. O əsəbləşəndə susan, sakit vaxtında isə ağdam ləhcəsi ilə qaqa qurban olum deyərək onu nələrdənsə çəkindirmək istəyən Gülü yanındaydı. İnanırsan, inanırsan o bir Allahımızın adına and olsun. Bir gün səhər-səhər idi, onu həmişə indirirəm, paltarlarını mən geyindirirəm uşaq kimi. Qoymuram o bir dənə, bax, əlim başına vurur, saçını da mən darayıram onu. Bir gün onun maskilərini geyindirəndə belə baxdı,
Dedi, sən saçın neyə mən ağarıb? Dedim, sən bilmirsən, sənin dərdin ağırdı. Dedim, mənim yanımda dərdim elə ağır dərddi. Dedim, sənin özündən xəbərim var, sən əldən gedirsən, yoxsan sən. Dedi, gülüb, beynindən qutardım. Dedim, Rəmiz, doğrudan deyirsən. Dedi, kişi də öləm mən. Bunu tərgitməyi üçün kişilik lazımdır, iradə lazımdır. Həkim yox. Hər şey qoydu qırağa. Dedim, nə var, tulla. 6 ay saxladım, dedim, birdən pirisub tutar, halı pis olar, mən nə yerim sonra. 6 aydan sonra mindik maşına, gəldik Quba tərəfdə bir çay axır. Apardım onları, çaya tulladım. Dedim, bunun pis əməllər bu çayla axsın, geçsin. Dedim, niyə onu zibilliyə tullamadın? Dedim, yox, bir də qayıdarsa, qoy sən o əməllərini o çay yusun aparsın. Biz gənclikdə görüşəndə rəhmətli Sabir idi, mən idim Rəmiş idi. Artıq Rəmiş bu yoldan çəkilmişdi. Rəmiş orada ağladı. Rəmiş dedi ki, ömrümün 25 ili elə bil mən yuxuda olmuşam. İndi almışam. Görürəm ki, ömrümün 25 ili keçib gedib. Nə tər keçib gedib, xəbərim olmuyor. Şöhrətin zirvəsinə qalxsa da o həyatda itirə-itirə gedirdi. Bu sevgi onu yenidən həyata qaytardı. Demək, hər çətinliyi geridə qoymaq olar. Yetər ki, bu dünyada səni sevən biri olsun.